Salam uşaqlar, eyni testlərin 3-cü hissəsinə baxırıq. Negativ, indefinite, bir də ki, defining kuru anonsun. Baxırıq burada, 90-cı sualda var. I'd like to go with you to, mən də səninlə getmək istərdim deməkdir. I have some, uşaqlar, some-dır, any-dır, no-dır, what-dır, every-dır. Sonra isim görürsəniz, arada azilərdən yalnız azən işlədir, başqasını işlədə bilmərik. 91-ci sualda isə, bax, of var burada. Törəmədən sonra of gəlməz. Nə var burada? Somebody, bir də everybody. Bunlardan sonra of gəlməz. B-nə yeni çıxırıq. Digər hissədə isə xəbər learn cəmdədir. Ona görə ən azı ilə törəmədəki nobody-nin xəbəri nə olur? Tək olur. Amma the others, digərləri cəmdə xəbər learn cəmdə olmalıdır. Ona görə A variantı. Sonra 97-ci sualda isə baxırıq. In the newspaper, okay, we see. İndi tərcümə baxırıq. Anything olmaz. Any. Bir də samlar olmaz. Uşaqlar, bir cümlədə sam ya törəmədən işlənməlidir. One body sing və ya isimdən. Ona görə tək başına eyni sam işlənməz. Eyni isə niyə görə işlənmir? Cümlə təsdiqlədir. Əsasən inkar sualda işlənir. Bir də şərt bloq cümləsində. Yəni if-lə başlayan cümlədə. Qalır B ilə D. Tərcümə eləmək lazım. Bir də burada baxırıq nəyə. Daha doğrusu iş tərcüməyə də ehtiyac yoxdur. Off var. Off varsa everybody törəməklə off olunur. Qalır D variantı. In the newspaper we saw something that biz de qəzetdə elə bir şey gördük ki, interested both of us, hər ikimizi maraqlandırırdı. Sonra 98-ci sualda I don't know, don't inkar uşaqlar. Bir cümlədə iki inkar olmaz. No-ları çıxırıb, no varsa çıxırıb. Sonra başqa bir də some-la n olmaz. Səbəbini bir daha deyirəm. Bax, bir cümlə, bir fikirdə some-la n-i tək başına işlənə bilməz. Ya isim olmalıdır, ya törəmə olmalıdır. Məsələn, mən I don't know some, mən bir qədər tanımıram. Cümlə tamamen bir mənasız bir cümlə olur. Ona görə every bütün cümlədə işlənə bilir. Bir də anything sual inkardır. Cümlə də inkardır. I don't know everything about Mr. Brown. Cənab Brown haqqında hər şeyi bilmirəm və anything heçinə bilmirəm. Sonra 100-cü sualda uşaqlar. Only half of the fruit was spoiled. Yalnız yarısı meyvənin xarab olub. Not hər bir hissəsi yox. Yəni hamısı yox. Not all of it. Every of olmur. İçindən də of cəm ismi əvəz eləməliydi, amma fruit sayıla bilmir. Ona görə bu da olmaz. Digər hissədə half isimdir. Others, məsələn, others-dən sonra isim gəlmir. Qalır zi others. Zi others-dən sonra hər cür isim gəlir. Ona görə Y variantı işlədirik. Sonra 104-cü sualda isə yenə baxırıq nəyə. Only students came. Baxaq, necə student? Student cəmdir. Cəm olsa every ilə üstündən işlənmir. Ya all, ya some. Sonra ikinci tərəfdə isə every-dən sonra of işlənmir. Every of qalır D variantı. Oldu. Sonra 107-ci sualda baxıyoruz qaydalar var. Amma burada tərcümə də lazım olacaq. Yəqin ki, Jane didn't show me. Jane mənə some olmaz. Some dediyi əsasən təsdiqdə işlənir, inkarda işlənmir. Any və ya every olacaqdır. İkinci tərəfdə bax, zətə kimi cümlə təsdiqdədir. Bu başqa cümlədir uşaqlar. Bununla qarışdırmayın, kudun. Bura kimi cümlə, bu zətə kimi başqa cümlədir. Zətdən sonra başqa cümlədir. Bu cümlə təsdiqdədir. Ona görə B nə qalırdı? D, bir də Y. Amma B-də eyni tək başına işlənməz. Yəni isim ya törəmə ilə işlənməli. Qalır D ilə Y. Burada isə tərcümə edirik. C mənə hər şeyi göstərməli. Oldu? Ona görə deyirik, there was something, bir şey vardır ki, that I couldn't see. Mən görə bilmirəm. Oldu? Ona görə D variantı işlənir tərcüməyə görə. Sonra 110-cu sualda isə there are two foreign students in our group. Qrupumuzda iki xarici tələbə vardır. One of them, bax, one of them, two of them, some, most of them, birisi haqqında verirsə, digəri isə məlum olur. Yerdə onlardan biri çinlidirsə, digəri məlum olduğu üçün üç şey olur. Ya zi-azədən sonra studenti təkdə yazmalıyam və ya zi-azənin yerinə one əvəzliyini əvəz edərək studentin yerində yaza bilərəm. Ona görə zi-azə dərslərə demişdik bunu. 111-ci sualda isə rooms cəmdədir. Cəm isimlə ya azə ola bilər və ya any other rooms. Other burada sifətdir. Any ilə də rooms işlənə bilir. Bunu bu şəkildə işlədə bilərik. Çünki if ilə başlayan cümlədə any işlənə bilir. The others-dan sonra isim gəlmir. Rooms bir də another-dan sonra silent tək isim gəlməli. Qalır 3-4. Bu da Y variantı. 12-də tərcümə edirik. He is a fearless man. O qorxusuz adamdır. Qorxusuz adam nəsə qorxusa bilər? Xeyr. Nothing can frighten Steven. Heç nə Steven'i qorxuza bilməz, qorxuda bilməz. Sonra 122-ci sualda isə uşaqlar, there is no other way. No other way doğrudur. Sonra, what about others? Bu da ola bilər, digərləri. Sonra, üçüncüyə baxırıq. Bax, others-dən sonra one isim də olmaz. No-dan sonra another, n olmaz. Qalır 1-2.
sürətli şəkildə deyirəm. Bir də ki, burada 125-ci sualda every ilə one aralı yazılsa of işlənə bilər. Every one of you. Digərləri törəmədi. C-di, D-di, Y-di. Every-dən sonra isə of gəlmir. Bir də 134-cü testdə isə what none. Bax, yenə deyirəm. What, some, any. Bunlarla işlənəcəkdir. Bir dənə tək başına az. Z olmaz. Ondan sonra N olmaz. S sonu S olandan sonra isə language isim gəlməz. Qalır C variantı. Onda bu cür olur.